Çanqalı Dövlət Tarixi Memarlıq Müzeyi 1920-ci ildə yaradılıb. 1969-cu ildə tarixi Çanqalı Şəhər Müzeyi Qoruq elan edilib. Xivə şəhəri qədim Xivə xanlığın paytaxtı olub. Xivə şəhərindəki nəhəng Çanqalı kompleksini gil divarlar əhatə edir. Çanqalı da daxil olmaqla Xivə şəhəri 1990-cı ildə UNESCO-nun maddi mədəni irs siyahısına daxil edilib. Sarayı gəzdikcə divarlarda diqqət çəkən mavi ornamentlər göz oxşuyur. İnsan bir anlıq özünü orta əsrlər sarayı dövründə təsəvvür edir. Müzeyin fondunun əsasını Xan Dəftərxanasının sənətləri və sarayın müxtəlif əşyaları təşkil edir. Qeyd edildi ki, ümumi sahəsi 26 hektar olan muzeydəki ekspozisiyalar Özbəkistan qədim tarixini və müasir dövrünü əlaqələndirir. Burada Xivə xanlığının, qədim xərazimin tarixi etnografiyası, sənət nümunələri, müxtəlif kolleksiyalarla bağlı 14 stasionar muzey və ekspozisiyalar var. Muzeydə həmçinin Xivə xanlığın tarixi barədə nəşrlər nümayiş etdirilir. Muzeyin əsas işi eksponatların toplanması, onların öyrənilməsi, nümayişi və abidələrinin mühafizəsindən ibarətdir.